Hər vaxtınız xeyir olsun. Realın efirində Şəbnəm Qurbansoydu. Hazırda biz Bayıl sürüşmə yamacındayıq. Səbəyli rayonu Mənzil Kommunal Təsərrüfat Birliyi Bayıl qəsəbəsinin yamacları boyunca baş vermiş torpaq sürüşməsi ilə əlaqədar 92 fərdi yaşayış evinin sökülməsi və söküntü işləri başa çatdıqdan sonra bu ərazinin abadlaşdırılması üçün 250 min manat vəsait ayıracaq. Qeyd etmək istəyirəm ki, 2018-ci ilin fevralın 10-unda məhz bu gördüyünüz bu ərazidə Səbəyli rayonu Cənubdərə ərazisində torpaq sürüşməsi baş vermişdi və torpaq sürüşməsi nəticəsində 4-ü tam, 2-si qismən olmaqla evlər qəzalı vəziyyətə düşmüşdü və həmin o evlərin sökülməsi və ərazinin abadlaşdırılması üçün isə Nazirlər Kabineti sərəncam imzalamışdı. Gördüyünüz bu ərazidə olan bütün evlər məhz yaxın bir zamanda söküləcək və ərazi abadlaşdırılacaq.